Uşaqlar, bugünkü dərsimiz olacaq əlaqələr. Baxın, siz bilirsiniz ki, biz sintaksis bölməsindeyik, düzdür. Sintaksisdə nə öyrənilir? Söz birləşməsi bir də cümlə. Bəli, söz birləşməsi bir də cümlə öyrənilir. Baxın uşaqlar, sözlər söz birləşməsi şəklində birləşmək üçün nə? Cümlə şəklində birləşmək üçün də onların arasında müəyyən bir əlaqə olmalıdır. Onların arasında nə olmalıdır? Müəyyən bir əlaqə olmalıdır. Yaxşı mı? Yadımızda qalar. Gəlin, baxaq görək, sözlər arasında hansı əlaqələr olanda onlar söz birləşməsi və cümlə şəklində birləşmiş olur. İki əlaqə nəzərdə tuturuq. Birincisi, bax, əlaqə görürsünüz, iki yerə bölmüşəm. Birincisi olacaq məna əlaqəsi, digər olacaq sintaktik əlaqələr. Birinci məna əlaqəsindən danışaq, sintaktik əlaqələr bugünkü əsas dərsimizdir. Onun haqqında daha ətraflı danışacağıq. Məna əlaqəsi nədir? Uşaqlar, sözlər söz birləşməsi və yaxud cümlə şəklində birləşmək üçün bu sözlərin arasında nəsə bir məna əlaqəsi olmalıdır. Biz elə belə iki dənə arandan turandan söz gətirək, birləşdirək, söz birləşməsi eləyək, belə bir şey mümkündür. Məsələn, mən bir dənə heyvan deyin. Heyvan az deyin, sənin bir heyvan. Kirpi, pişik, pişik. Mən də bir dənə rəng deyirəm, qırmızı. Qırmızı pişik. Baxaq. Qırmızı pişik. Uşaqlar, olur belə bir şey? Deyil. Mümkündür. Bunların arasında sizinlə yanaşma əlaqəsi var. Amma məna əlaqəsi olmadığı üçün bu olmaz. Başa düşdünüzmü? Qırmızı pişik ifadəsi düz gəlmədi. Amma mən sizə deseydim ki, qırmızı köynək olardı mı? Bəli. Qırmızı papaq olardı mı? Bəli. Görürsünüz uşaqlar, olardı. Çünki bunların arasında məna əlaqəsi də var, sintaktik əlaqə də var. Yəni ki, sözlərin birləşib və yaxud da bax, pişik qırmızıdır, cümlə qurun. Söz birləşməsi olmaz. Olar uşaqlar. Qırmızı pişikdir və yaxud da. Olmaz. Amma köynək qırmızıdır demək olar. Düzdür. Yəni, bunların arasında məna əlaqəsini hamımız başa düşdük. Kitabımızda belə bir örnək verir. Deyir, dəli kitab. Olar. Arasında yanaşma əlaqə var. Bəli, amma məna əlaqəsinə uyğun deyil. Amma desəm ki, maraqlı kitab, artıq bu uyğundur. Bəli, həm məna, həm sintaktik əlaqə olur. Məna əlaqəsini hər birimiz başa düşdük. Baxın, məna əlaqəsini mən sizə müəlliməm demək mənim borcumdur. Həm də mənasını izah edirəm ki, kitabdan əzbərçilik olmasın. Amma məna əlaqəsi sizə adətən düşmür. Sizə ən əsas düşür sintaktik əlaqələr. Yəni, əlaqənin ikinci növ olan sintaktik əlaqələr. Baxın uşaqlar, sintaktik əlaqə sizə imtihana düşən suallardan biridir. Ona görə də bunu dərindən mənimsəyirsiniz. Nə deyirəm, onu yerinə olduğu kimi tətbiq edirsiniz. Danışdıq, olduğu kimi tətbiq edirik. Sintaktik əlaqələr uşaqlar özü də hansı üzvlər arasında olmağına görə iki yerə bölünür. Birincisi olacaq tabisizlik əlaqəsi. İkincisi olacaq tabilik əlaqəsi. Yadınızda qalar. Deyin görüm, sintaktik əlaqə neçə yerə bölünür? İki yerə. Tabisizlik, tabilik. Mükəmməlsiz. Tabisizlik, tabilik. Baxın uşaqlar, bunun adına nə yazmışam? Tabisiz. Yəni, burada tərəflər bir-birinə tabi olmur. Burada da tərəflər var da, başa düşdünüzmü? Yəni, biri əsas, biri aslı olmur. Başa düşdünüzmü? Burada tərəflər bir-birinə bərabər hüquqludur. Bərabər hüquqlu sözünü, bax, məsələn, sizə örnək verəm. İndi bilirsiniz də, burada bir müdürümüz var, bir də müəllim var. Deyin görüm, müdürlə müəllim eyni səlahiyyətlər var. Müəllim müdürün işçisidir, ay səhsələr. Bu nə əlaqəsidir onda müdürlə müəllim? Tabidir. Və yaxud da burada bir müəllim var, bir də şagird var, düzdür. Müəllimlə şagird eynidir. Bəli, bəli, müəyyən qədər orada əsas və aslı tərəf kimi ayrılır da, tabidir. Amma bəs şagird, şagird? Tabesizdir. Çünki bir-birinə tabi deyil. Bəli, çünki hüquqlarınız bərabərdir. Görürsünüz, siz heç biriniz bir-birinizin sözünüzdən durub orada oturmursunuz, durmursunuz, danışmırsınız, dərs oxumursunuz, düzdür mü? Çünki siz bərabər hüquqlusunuz. Bax, burada da sintaksisdə də tabelik əlaqəsi bərabər hüquqlu üzvlər arasında olur. Bu uzlaşmaya girdik, sözünə baş qoşmayın. Tabesizlik əlaqəsi nəyin arasında olur uşaqlar? Bərabər hüquqlu üzvlər. Baxın. Bərabər hüquqlu bildiniz, müəllimlə müəllim, şagirdlə şagird. Bu, real həyatdadır. Və sintaksisdə bərabər hüquqlu deyəndə nəzərdə tutun. İki şey var. Sintaksisdə bərabər hüquqlu üzvlər deyir uşaqlar. Həmcins üzvlərdir. Həmcins üzvlər. Bir də tabesiz mürəkkəb cümlənin komponentləri. Mıcı, kıyasdan bəs edəyək mürəkkəb cümlənin komponentləri.
Mənim komplet nədir? İçindəki cümlələrdir da, tərəfləridir deməkdir. Başa düşdünüzmü? Deməli, iki şeyin arasında olur tabesli əlaqəsi. Bu arada harada görsək tabesli əlaqəsi var deyəcək. Nəyi? Həmzi sülh, tabesli mürəkkəb cümlə komplet. Aysa, bir də tabesli mürəkkəb cümləli komplementləri, yəni tərəfləri arasında olur. Bu arada görəndə avtomatik var deyəsiniz. Siz hələ ya həmzi sülhü keçməmisiniz, ya da tabesli keçməmisiniz. Ona görə də indi keçəndə lap mükəmməl biləsiniz bu dərsi. Başa düşdünüzmü? Mən sizə şifahi şəkildə deyəcəm ki, tabesiz mürəkkəb cümlə iki və daha çox qrammatik əsası olan bir-birindən heç bir asıllığı olmayan mürəkkəb cümlələrə deyilir. Və həmzi sözlər də eyni suala cavab verən, eyni cümlə özü olan bir suyu sada olunan sözlərdir. Başa düşdünüz? Baxın, məsələn deyirəm ki, uşaqlar, məsələn deyirəm ki, Ləman, Aynur və Xalid sinif yoldaşıdır. Kimdir? Kim? Baxın, tabirliyə əlaqəsində uşaqlar, tabirliyə əlaqəsində cümləni sintaktik təhlil eləməyi sizə tövsiyə edirəm. Bu sizin köməkliyinizə çatacaq. Tabirsizdə də tabirlidir də. Kimdir? Sinif yoldaşıdır. Kim? Ləman. Kim? Aynur. Kim? Xalid. Diqqət elədinizmi? Üçü də, xahiş edirəm qulaqsaq. Diqqət elədinizmi? Üçü də eyni suala cavab verir. Kim? Üçü də eyni cümləz var. Mübtəda. Düzdür. Bax, bunlar həmcə sözlərdir. Bunların arasında nə əlaqəsi var onda? Tabisizlik. Çünki bunlar heç biri bir-birindən asılı deyil. Bunları yerini dəyişdirsək, cümlədə heç bir dəyişiklik baş verməz. Mən deyirəm, Xalid, Ləman, Aynur sınıf yoldaşdı. Nəsə dəyişdi? Dəyişmədi. Ona görə dəyişmədi ki, bunlar bir-birindən asılı deyil. Asılı olanın yerini dəyişə bilməzsən axı. Deyək, bunlar sınıf yoldaşıdır, tabirli əlaqəsindədir. Dəyiş yerinin yoldaşı sınıfdir. Olar olmaz. Görürsünüz, tabirli əlaqəsi olmadığı üçün bunların yerini rahatlıqla dəyişirsiniz, cümlədə dəyişən bir şey olmur. Tabirsiz mürəkkəb cümlə üçün də eyni şey keçərlidir. Baxda istirif olmasın deyə mən artıq lövhəni silirəm və danışıram tabirlik əlaqəsindən. Uşaqlar, tabirli əlaqəsi isə bunun tam əksinə bir-birinə tabi olan üzvlər arasındadır. Bunlar da bir tərəf, əsas bir tərəf aslıdır. Amma söz birləşməsi kimi götürməyin də. Burada əsas aslı birinci də olar, ikinci də olar. Əsas mövqeydə hansı durursa o olur. Tabirlik əlaqəsi uşaqlar, tabirli mürəkkəb cümlənin tərəfləri arasında olur. Tabirli mürəkkəb cümlənin tərəfləri arasında özünü göstərir. Bundan başqa da tabirli əlaqəsinin 3 dənə üzvü var. 3 yerə bölünür. Birincisi olacaq uzlaşma əlaqəsi, ikincisi olacaq İdarə əlaqəsi, üçüncüsü olacaq yanaşma əlaqəsi. İndi bunlar da nəyin arasında olursa tək-tək, bunu danışdıqca mən sizə izah edəcəm. Uşaqlar, ən birinci başlayaq uzlaşma əlaqəsindən. Görək, uzlaşma nə deməkdir? Azərbaycan dilində uzlaşma əlaqəsi iki şeyə görə müəyyən edilir. Birincisi, şəxsə görə uzlaşma. İkincisi, kəmiyyətə görə uzlaşma. Deməli, uzlaşma əlaqəsi özünə iki yerə bölünür. Şəxsə və kəmiyyətə görə uzlaşma olmaqla iki yerə bölündü. Ay, sağ olun. Uşaqlar, şəxsə görə uzlaşma dedikdə bunun qrammatik göstəricisi şəxs şəkilçisidir. Ümumiyyətlə, uzlaşma əlaqəsi iki şey arasında olur. Onu yadınıza saxlayın. Uzlaşma əlaqəsi şəxsə və kəmiyyətə görədən əlavə ha. Ümumiyyətlə, uzlaşma əlaqəsi iki şey arasında olur. Buradan yazıram. Bir, mübtəda ilə xəbər arasında olur. Mübtəda ilə xəbər arasında olur. Mübtəda ilə xəbər əsasən. Bir də ikinci və üçüncü növ təyinli söz birləşməsi arasında olur. İsmi birləşmə yazsam kifayətdir. Mən bu yazıram, siz özün məndiqimi başa düşürsünüz. Düzdür. Deməli, nə arasında baxmayın? Mübtəda ilə xəbərə təyinli söz birləşməsinə, ismi söz birləşməsinə. Afərin. Uşaqlar. Dedik ki, uzlaşma iki şeyə görə olur. Bir şəxsə, bir də kəmiyyətə. Şəxsə görə uzlaşmanın göstəricisi şəxs şəkilçəridir, şəxs xəbərli şəkilçəridir, yadınızdadır. Bu nədir? Bu uzlaşma əlaqəsi bizdən pis bir şey istəyir. Deyir ki, mübtəda birinci şəxsin təkindədirsə, xəbər də birinci şəxsin tək şəkilçisində qəbuləsin. Mübtəda birinci şəxsin cəmindədirsə, xəbər də birinci şəxsin cəmin şəkilçisində qəbuləsin. Bax, indi belə deyirəm. Hamımız gözümə sual dolu baxırız. Ay, biz bunu nətəri deyəcək, nətəri qoyacaq, imtihanlarını tapacaq. Biz Azərbaycanlı olduğumuz, sizin uşaqlar, bu ingilislər, fransızlar, ruslar çətin olar. Biz orta Azərbaycanlı, biz şəxsə görə uzlaşmanı heç vaxt pozmuruq. Nə nəzərdə tuturam? Mən deyirəm ki, mən
gəlirik. Ola bilər belə şey. Biz belə bir söz işlədiriyor bilər. Mən gəlirik. Mən gəlirsən. Mən gəlirsiniz. Mən gəlir. Gəlirəm. Mən gəlirəm. Biz gəlirik. Sən gəlirsən. Siz gəlirsiniz. O gəlir, onlar gəlirlər. A, biz bunu həmişə yerində düzgün işlədirik də. Biz niyə görə səhv işlədək ki? Biz şəxsə görə uzlaşmalı uşaqlar heç vaxt pozmuruq. Və burada görürsünüz, şəxs çəkilsin, düzgün artırmaqdır əsas məsələ. Yəni, müqtəda birinci şəxsin təkinində olduğu üçün mən birinci şəxsin təkini. Xəbərdə birinci şəxsin təkini am əm şəkilçisi qəbul edir. Başa düşdünüz, anınç qanunu uyğun artırırıq. İncə deyil, incə olanı artırdım. Yaxşı mı? Bu bizim birinci qaydamız. Şəxsə görə uzlaşmalı hamı başa düşüb. Əla, bu heç vaxt pozulmur. Amma uşaqlar, kəmiyyətə görə uzlaşma bəzən pozula bilir. Kəmiyyətə görə uzlaşmanın qrammatik göstəricisi kəmiyyət, yəni cəm şəkilçisi olan var, lər şəkilçisidir. Bu nə tələb edir? Deyir ki, bu mübtəda ilə xəbər. Mübtəda cəmdədirsə, xəbər də cəmdə olsun. Bu yazıq bizdən başqa heç nə istəmir. Mübtəda təkdədirsə, xəbər də təkdə olsun. Və hətta ismi birləşmədə deyir ki, aslı tərəf təkdədirsə, əsas tərəfdə təkdə olsun. Aslı tərəf cəmdədirsə, əsas tərəfdə cəmdə olsun. Amma biz bunu həmişə qorumuruq. Bəzən uzlaşma əlaqəsində bu pozulur. Nə zaman pozulur? Gəlin baxalım. Məsələn, deyirəmsə ki, uşaqlar, mən yazım siz deyim, pozulub yoxsa pozulmayıb. Burada uzlaşma əlaqəsi. Sizə uzlaşma əlaqəsinin pozulub pozulmadığını soruşmayacağıq. Sizə cümlə verəcək. Deyəcək burada nəsdən uzlaşma əlaqəsi var. Siz mübtəda xəbər görən kimi deyəcəksiniz bir dənə. Məsələn, iki dənə mübtəda xəbər var, deyəsiniz iki dənə. Arasında mübtəda xəbərdən başqa isim birləşmə var, onu da sayacaqsınız. İçində deyəsiniz uzlaşma əlaqəsi var. Sizə düşən bircə budur. Bax, məsələn, onlar uşaqlar gəlir yazmalı, yəni yoxsa gəlirlər. Gəlirlər. Burada uzlaşma əlaqəsi pozulmadı. Çünki mübtəda cəmdə olduğu üçün. Xəbərdə cəmdə oldu. Bəli. Amma onlar gəlirdisə, uzlaşma əlaqəsi pozulur. Və biz də bu arada bu sözləri tez-tez deyirik ya. Onlar gəlir. Yəni kimdir ki, hər dəfə gəlirlər deyən? Əskərlər döyüşür. Döyüşürlər ya hər dəfə. Biz uzlaşma əlaqəsini çox pozuruq. İnanılmaz dərəcədə. Poza bilirik, ona görə də. Bax, atalar sözü deyirəmsə, isimə birləşməyə deyirəm. Atalar sözü deyirəmsə, pozulur. Amma atalar sözləri deyirəmsə, pozulur. Başa düşdünüzmü? Yəni, asıl tərəfdən cəmdədirsə, əsas tərəfdə cəmdə olsun. Başqa iş nə istəmir də, bu deməkdir. Uzlaşma əlaqəsini başa düşdünüz. Cümlədə nə görəndə uzlaşma əlaqəsi var deyəsiniz? Bəli, bəli, uşaqlar mükəmməlsiniz. Deməli, mübtəda ilə xəbər arasında olur şəxsi kəmiyyətə görə uzlaşma. Bir də ikinci və üçüncü növ təyinli söz birləşməsi arasında olur mükəmməlsiniz. İndi gəlin, baxarın idarə əlaqəsi görə nə edilir? Tabeli əlaqəsinin ikinci yeri, ikinci qrupu idarə əlaqəsidir. Uşaqlar, idarə əlaqəsi bundan da asandır. Çox bəsitdir. İdarə əlaqəsinin qrammatik göstəricisi hal şəkilçiləri. Yəni, nəyin köməkli edəcəklər? Hal şəkilçilərinin. Burada əsas tərəfin tələbi ilə aslı tərəf ismin adlı halından çıxıb digər halına keçir. Yəliyə keçər, yönlüyə keçər, çıxışlığa keçər, yerliyə keçər, təsirliyə keçər, fərqi yox. Əsas o da adlıqdan çıxsın. Başa düşdünüz. Bax, mən bir dənə söz yazacaq. Siz məhkum edin, bunu cümlə qurum. Əvvəlində sözü siz deyin. Deyirəm, bax. Sən bax. Ay, yox, sən bax olmasın da. Mənə bax edin. Mənə bax. Sən bax, ona bax edin. Uşaqlar, mənə bax. Bax. Bax sözü əsas tərəfdir, düzdür. Tamamlıq yazıq neynədir? Mən sözü neynədir? Adlı qaldan çıxdı, onun tərəfi ilə keçdi, yönünü çalır. Qoy birini elə sözü yazmışı, deyə bilməyin. Deyəcə ilə mənim, sən sir. Sir uşaqlar. Lövhəni sir. Gördünüz, lövhə sözü ismin adlı qalından. Bu sir sözünün tərəfi ilə lövhə sir demirik, lövhəni sir deyir. Mən bax demirik də, mənə bax deyirik. Əsas tərəfin tələbi ilə aslı tərəf bu tamamlıq, görsünüzmü, keçdi oldu təsirli halda. Adlı qaldan çıxdı, keçdi oldu təsirli halda. Deməli ki, adlı qaldan çıxıb digər hallara keçəndə nə götürəcəksiniz? İdarə əlaqəsi götürəcəksiniz. İdarə əlaqəsi adətən tamamlıqda xəbər arasında olur. Feyli xəbər, ismi xəbər müzakirəyə açıqdır. Yaxşımı, yəni hər ikisi ola bilər. Adətən feyli xəbər arasında orada təbii ki, feyli idarə edirək adətən. Adətən feyllərlə idarə daha çox olur, amma adlar da idarədə var, ona görə də məhdudlaşdırmıram. Deməli, adətən tamamlıqdan xəbər arasında olur, adətən ha. Tamamlıqdan xəbər arasında olur. Bu adətən. Bir də ikinci
və üçüncü növ təyini söz birləşməsinin arasında olur. Yadınızda qalar. İkinci, üçüncü növ təyini ismi birləşmənin arasında olur. İsmi bu, bəsirdə. Oldu mu? Deməli, idarə əlaqəsinin dramatik göstəricisinə də uşaqlar. Hal şəkilləri. Uzlaşma əlaqənin dramatik şəkilçisi, şəxs şəkilçiləri, bir də cəmiyyət şəkilçisi var da. Afər. Bu nəyin arasında oldu? Mübtəlar nə? Xəbərin? İkinci və üçüncü təyini sözləri. Mükəmməlsiz. Amma idarə əlaqəsində nədir? Haldır. Aldıq haldan çıxsa, keçsək olsa digər hal. Digər 5 haldan istərilən birinə keçsək, o zaman da deyəcəz ki, mənim burada idarə əlaqəsi olur. Adətən tamamlıqla xəbər və ikinci və üçüncü təyini söz birləşməsi arasında olur. Həm feillərlə, həm də adlarla idarə var. Oldu mu? Danışarım ən son olan yanaşma əlaqəsindən. Uşaqlar, yanaşma əlaqəsinin qramatik göstəricisi yoxdur. Yəni, içərisində xüsusi bir şəkilçi yox. Şəkilçi ola bilər amma xüsusi bir şəkilçi yoxdur. Xüsusi bir şəkilçi yoxdur. Qramatik göstəricisi minus qoyuram, siz birinci qramatik göstəricisi deyirəm, yoxdur. Yanaşma əlaqəsi bəs nəyin arasında olur? Şəkilçisi olmayan isim birləşmə nə idi? Birinci ondan başlayaq. Hansı ismin birləşməyin? Birinci tərəfi və ikinci tərəfi. Birinci növ təyini söz birləşməsi, birinci növ ismi birləşmə arasında olur yanaşma əlaqəsi adətən. Adətən də birinci tərəf təyin, ikinci tərəf mübtəla vəzifəsində durur. Amma yenə də təkcə yazdım. Birinci növ ismi birləşmə arasında olur. Sonra çox asandır. Bax, təyinlə, hamısı təyinlə deyir rahatdır. Təyinlə mübtəda arasında olur. Burada mübtəda, ümumiyyətlə mübtəda həmişə əsas tərəfdir, yadınızda qalsın. Mübtəda uzlaşma əlaqəsində də əsas tərəfdir, mübtəda yanaşma əlaqəsində də əsas tərəfdir. Mübtəda heç vaxt asılı olmur. Yeganə cümlə üzvüdür ki, həmişə əsasdır, yadınızda qalsın. Yəni, cümlə üzvlərinin şahı mübtədadır, müdür mübtədadır, başa düşdünüz mü? O heç kimdən asılı olmur, yadınızda qalsın. Mübtədadan sonra da xəbərdir. Amma mübtədadan sonra. Xəbər belə mübtədadan asılıdır. Yanaşma əlaqəsi, birinci növ ismin birləşmə, təyinlə mübtəda, təyinlə ismi xəbər, təyinlə tamamlıq, yazmağa da hövsələm çatmır, təyinlə, təyin, təyinlə zərflik, zərflikdən xəbər. Zərflikdən də xəbər də sunulur. Danışdıq mı? Deməli ki, bunlar yadınızda qaldı mı? Deməli, siz cümlədir. Birinci növ təyinin söz birləşməsi görəndə nə var deyəcəksiniz? Yanaşma. Və ikinci, üçüncü növ görsəniz nə var deyəcəksiniz? Həm idarə, həm uzlaşma. Mübtəda ilə xəbər varsa? Uzlaşma. Afərin. Bəs təyinlə mübtəda varsa? Yanaşma. Təyinlə ismi xəbər? Təyinlə təyin? Yanaşma. Təyin, tamamdır. Təyin, zərfi, zərfi xəbər görərsinizsə, yenə də deyəcəksiniz ki, mənim bunlar arasında yanaşma əlaqəsi var. Səsin deyir ki, dərsimiz yadınızda qaldı mı? Bax, burada bizim tabeliyi əlaqəmizdir. İndi bir neçə cümlə yazarım. Bir neçə cümlə üzərində tətbiq edin. Ondan sonra videomuzda dayandırarım. Yaxşı mı? Tabesliyə əlaqəsi nəyin arasında orada, ay uşaqlar? Tabesliyə əlaqəsi nəyin arasında? Həmcinsiniz, həm də? Tabesliyə mürəkkəb cümlənin komponentləri. Aferin. Biraz daha abarda. Ha, bayağı getdim. Burada biraz əlaqə çoxdur. Dəftərinizə yazıb hesablaya bilərsiniz. Bir dəqiqə vaxt verin, siz baxın, sonra birlikdə məlum edeyim, məndən birlikdə edək. Zəhət olağım biraz. Siz də videonun bu yerində dayanarsınız, bizdən paralel işləyərsiniz, taparsınız. Bu qrupda olmayan tələbələrim də və digər bizim izləyicilərimiz üçün də keçərli deyil. Mən boşluq olmuşkən deyim, əgər bizim video izləyicilərimizi bəyənirsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Uşaqlar, video getdiyi üçün mən yekunlaşdırıram. İndi baxırsınız, nə edir?
koruyor. Kim? Vətənin igid evlatları. Nəyi qoruyur uşaq? Vətəni. Vətəni qoruyur. Necə vətəni qoruyur? Nə vaxt qoruyur? Həmişə. Nə vaxt, nə zaman qoruyur? Həmişə. İndi mənə birinci başlayıq tələsmədən. Cümlədə həmzin sözlüyə də tabesi məcəb cümlə deyir ki, onun tabesi əlaqəsi yoxdur. Tabeli əlaqəsi üzərindən danışacaq. Cümlədə mübtəda və xəbər var. Nə əlaqəsi var? Uzlaşma. Bir uzlaşma. Yaxşı. Uz yazıram, bəs edirəm. Bir uzlaşma. Cümlədə mübtəda nə ilə ifadə olunur? Mən üçüncü növ fəili səbiyyət. İkinci tərəfə varır mənsubiyyət. Gördünüz? Birinci səbəb yer yal, ikinci səbəb mənsubiyyət. Üçüncü növ təyini söz birləşmək. Arasında nə əlaqə sorur? Uzlaşma və idarə. Bir uzlaşma, bir idarə. Əla. İndi mənə bura baxın. Burada uşaqlar, təyinlə tamamlıq arasında nə əlaqəsi var? Bir yanaşma əlaqəsi var. Bəs, zəhvli işlər. Yanaşma. Xəbər arasında yanaşma. Deməli, bu cür baxın. Bəs burada vətəni qoruyurda nə əlaqəsi var? İdarə. İdarə əlaqəsidir. Deməli, bir idarə daha. Cəmi nədir? İki. İki uzlaşma. İki idarə. İki yanaşma. Aferin. Bax, belə yerinə qoyub, tətbiq edib, öyrənə bilərsiniz. Yaxşı mı?